Mən bir çox videolarımda demişəm, yenə təkrarən deyirəm ki, Azəri millətimizin siyasi savadı yoxdur. Və bu siyasi savadın olmaması bizim millətimizin bədbəxtliyidir. Bizim milləti üçün çox əngəllər yaradacaq. Biri-birimizlə düşmən ola bilərik. 70 ildir, 100 ildir Fələstinlə İsrail bir-birlərini sərhəd üstə, torpaq üstə qırırlar amma 2 gün bundan qabaq bu atışma yenə başladı. Azəri milləti iki cəbhəyə bölündü. Bir hissəsi İsrailin tərəfini saxlayır, bir hissəsi Fələstinin tərəfi. Bir tərəfi vətən üçün, dövlət üçün, millət üçün çalışır, fikirləşir. Bir tərəf isə dinin, İslamın, nə bilin hansı dəyərləri tutur. Bu nə üçün belə alınır? Ona görə ki Siyasət havadımız yoxdur. Bir fikrimiz, bir yumruğumuz, bir nöqtəy nazarımız olmadığı üçün bu bu da çaşma düşüb aramızda. Tək o deyil ki, kimsə kimin tərəfinə saxlayır el olsa idi. Nə var idi ki, burada böyük bir şey yoxdur. Millət deyib, yarsa belə deyə bilər, yarsa belə deyə bilər. Amma mən görəndə ki, internetdə YouTube-da, TikTok-da, nə bilim Instagram-da, Telegram-da cəmihalat biri-birini, millətimiz biri-birini qırır, söyüş söyür. Qarqış edirlər. Sən bu san, bu san, bu san, İsrayilli tərəfini saxlayırsan, bu deyirsən, bu san, bu san, Fələstin sax, qarqışlar, söyüşlər, olmazın söyüşləri, yabırçılıq. Yəni içimizə ayrı seçkilik düşdü. Adi bir dünya siyasətində balaca bir dəyişikliklik olan kimi, balaca bir hadisə olan kimi bizim Siyasi, siyasi savadımız olmadığı üçün bölünürük 2 cəhbiyə, 3 cəhbiyə, 4 cəhbiyə bölünə bilərik. Bizi biri-birimizə qırdıra bilərlər vətəndaş müharibəsi alıb-dalarlar aramızda. Yəni siyasi savadımızın olmaması bu deməkdir. Hələ bu oyunun bir tərəfidir. Bir tərəfdə odur ki, Türkiyə bizim qabağımıza, bizim azərlərin qabağlar seçim qoyur. Sən qardaş seçin. Sizin qardaşınız kimdir? Türkiyədir yoxsa İsrail? siz e, müsəlmanсыз yoxsa müsəlman deyilsiniz? Bizim qabağımıza şərt qoyurlar. Amma bizdə də savadımız çatmır ki, onların cavabını düzgün verək. Bizim siyasi savadımız çatmır. Biz onların qarşısında aciz şəkildə, "A, yox qardaşım, elə deyil, belədir. Bu belədir, başa salırıq." söyürürük onları. İnciyirik, yalvarırıq, düzgün cavab verə bilmirik. Ki bunlara cavab nədir? Onu da bilmirik. Amma Türklər özləri Rusun samolyotunu vurdular Suriyada. Bir azəri durub Türkiyə demədi ki, "A sən seçim qoyda, niyə Amerikan tutub rusu vurdun?" Və yaxud sonra gəldilər, Rusi qabağında üzr istədilər. Bir azəri Türkiyə demədi ki, "Sən niyə gəldin üzr istədin? Bəs vurmuşdun, bəs axı bu sən vurmuşdun. Niyə gəldin üzr istədin?" Niyə indi Rusi tutursan, Amerikan tutmursan? Gəlib-gəlib şeylər bizə görə sual verə bilmərik. Bizim siyasi savadımız çatmaz onlara. Türkə sual verək, seçim verək. Onlar bizim cavabımızı yaxşı verərlər. Onların siyasi savadı çox güclüdür. Azərbaycanda yaşayan millətlərin hamısının siyasi savadı var, tək azərlərdən başqa. Bizim savadımız o qədər çatmır ki, biri-birimizi birləşə bilmirik. Mən deyirəm azəriyəm, sən dəsən Azərbaycanlıyam, o deyir Azərbaycan Türkiyə, biri deyir Türkiyə. Biri dir nə bilin müsəlman, biri dir tatar. Yəni biri birimizlə 2 dəqiqənin içində bizi bir-birimizə vuralar. Siyasi səvodnun olması budur. İçimizdə bəzilərimiz var, deyir ki, bəs bizim qardaşımız Fələstin dir, bizim din qardaşlarımızdır, müsəlman qardaşlarımızdır. Söhbət gedir müsəlman qardaşlarından gedirsə, əgər görünüşsə nə deyirəm, diqqətlə qulaq asın. Lap yaxanımız, qonşumuz, farslara götürür. Müslümandılar. Özü də bizim dindən, Şiiyə dinindən, Şiiyə məsəbindəndilər. Yəni təmiz bizim eyni dindilər. Eyni ya, bir oqobran yoxdur. İndi görün məsəl nə deyirəm. Bütün dünya afaşları yığıla, bütün dünya afaşları yığıla, onları mən bir Yahudinin dırnağına dəyişmərəm. İndi çoxları məndə razılaşdılar. Bu görürsünüzmü? Da onlar da müsəlmanlardır da. Livanın bütün müsəlmanları yığıla yahudinin bir saçına dəyişmələr. Yəni ki, başa düşün. Din başqa şeydir. Dini siyasətə qoşdun, hər şey də çevriləcək. Heç nə başa düşməyəcəksən. Dünya sənin gözündə dönəcək, olacaq başqa. Sənin bir Quranın olmalıdır. Bir Allahın. Vəs-salam. Vəs-salam. Sən Nə üçün varsən Fələstin? Bilmirsən xəritədə Fələstin harda yerləşir? Sənin xəbərin yoxdur. Birdə ki, əgər İslam dini ilə gedirsə söhbət, indi bir əl küçsədi nədir o məscidindən davası gedirsə, Azərbaycanın o qədər məscidlərində donu saxlıyıdılar. Yəni bu məscid, o məsciddən zəyifdir. Bizim məscidimiz məscid deyil, Allah evi deyil. Onların məscidi Allah evidir. Bir müsəlman çıxıb bir müsəlman dövləti, dövlət səviyyəsində durub İrmənləri pislətdimi? 30 il ərzində. 30 il donu saxladılar bizim məscidlərdə. Yəni dini siyasətə qatmıyın. Hərə öz kəfində, hərə öz siyasətindədir. Sizə nə düşüb? Nə düşüb sizə? Türkün qabağında niyə adiz formada türkdü deyir də? Bir də ki, o mən türkəm deyənlərə danışmaq istəyirəm. Mən sizə deyirdim ki, siz özünüzə türk deməklə, başqa bir millətin adını üzə götürməklə çox böyük səhv edirsiniz. Biz azəridik. Əlbəttə dilimiz türkdir. türk dilli millətük. Türk dilli milləti türk deyil. Bizim millətimiz türk demək olmaz. Bizim millət azəridir. Özbək özbək millətidir. Türkdilli millətdir. Tatar tatar millətinin adıdır. Türkdilli millətdir. Da, türk milləti deyil. Fərqi görə baxın. Türk milləti yeganə bir millətdir. Türkiyədə yaşayan vətəndaşlar türk millətidir. Onların millətin adı türkdür. Mənim millətimin adı azəridir. Ayəm sən özvə bu gün Türkəm deyirsənsə, millətim türkdirsə deyirəmsə, deyirsənsə. Dünya siyasəti yenə təşəkkür edirəm. Dünya siyasəti dəyişə bilər gözünüzdə. Dünya siyasəti elə dəyişir ki, bütün Türkiyə sənə nifrət edər. Başa düşürsünüzmü? Sənin seçimin bu Türkiyə sənin seçimin qabağında qoya bilər. Onda oturub fikirləşəsən, mənim niyə öz siyasətim yoxdur? Mənim niyə öz siyasi yolum yoxdur? Niyə mənim öz adım yoxdur ki, mən düşmüşəm kimisə quyruğunun altına? Niyə hansı başqa bir millətin adını üzümə götürürəm? Türklər indi oturub fikirləşirlər, Azərlər türkdür mü, yoxsa türk deyil? Indi oturub bunu onun söhbəti gedir indi bir dəqiqə. Əlbəttə biz türk deyilik. Millətimiz türk deyil. Biz türk dilli millətik. Bizim öz siyasətimiz var, biz azəriyik. Azərbaycanın öz siyasəti var. Azərbaycan dövlətinin Azəri millətinin öz siyasəti var. Sən əlbəttə biz səni çox sevirik. No, buğun istifadə edib mən seçim qoymu mənim qabağıma. Türkmənim qabağıma seçim qoya bilməz. Mən də Türkün qabağına seçim qoya bilmərəm. Sən Farsın qabağına seçim qoya bilirsənmi? Farsa deyə bilərsənmi niyə qopları bağlamadın, niyə sərhədləri bağlamadın? Niyə? Sən deyə bilirsənmi? Deyə bilirsənmi Farsa ki, niyə kömək etdin Ermənilərə? İndi də kimi kömək et? Deyə bilmirsən, sənin siyasi savadın çatmaz. İrana, Farsa ə, söz desən dedi oğluğuva girmir. Paxtan sorumay deyəsən, soruş soruşasan. Heç kim heç kimə sorğu qoya bilməz, seçim qoya bilməz. Hər dövlətin öz siyasi yolu var. Bizim də maşallah öz prezidentimiz, öz dövlətimiz var, öz siyasətimiz var. Biz bilirik ki, biz kim seçimi özümüz seçirik. Kimsə bizə diktavat eləməsin, kimsə bizə öyrətməsin. Sən ay belə olmadı, sən bunu seç, sən belə eləmə, bunu belə elə. Bizə heç kim deyə bilməz. İzrailə sevirəməni səbəbi 100 dəfə sevirəm. Məni sevmirsən, heç səni mən görən gözüm yoxdur. Başa düşürsünüzmü? İstidir türk olsun, istidir kim olar olsun. Məni sevirsən, mən də səni sevirəm. Məni nifrət edirsən, 10 dəfə artıq səninə nifrət edərəm. Budur, mənə seçim qoymaq lazım deyil. Azəri millətinin öz seçim yolu var. Və mən xahiş edirəm öz millətimlə, öz millətimlə özgə millətin adını öz üzəgə götürməyim. Türkəmən mən millətim türkdir sözü yoxdur. Sən türk dilli millətsən. Millətün adı Azəridir. Sabah siyasət dəyişər, o türk dediklərin sənə nifrət edər. Sənə pis-pis sözlər deyəndə kindi deyirlər bəziləri. Bəzi axmaqlar var da, hər millətin içində axmaq var. Deyəndə sən özün özünə fikirləşsən. Mən ondanamı yoxsa yox? Çünki o türkün, Türkiyənin türkünün öz siyasəti var. Sən Azərin öz siyasəti var. Da bizim siyasətimiz həmişə eyni düşə bilməz. Heç vaxt eyni düşə bilməz. Çünki bizim yolumuz başqadır, onların yolu başqadır. Bizim mentalitetimiz başqadır, onların mentaliteti başqadır. Bizim qardaşlarımız, dostlarımız verdiyimiz dəyərlər başqadır. Onların verdiği dəyər başqadır. Bir də ki, bir dəcisə bir söz də deyim. O İsraildə olan hadisələrə elə-belə baxmayın. Sabah bir gün İranı vuracaqlar deyə İran məcburdur. İsrailin içinə belə bir qarmaqarışıqlıq salıb bütün dünyanı İsrailə qarşı qaldırmaq istəyir. Türkiyə ona kömək edir. Rusiyaya kömək edəcək. İranı. Yəni ki, İranı vurmasınlar deyə bütün dünya fikirlərini salır İsrailin üstünə. Hələ çox hadisələr olacaq İsraildə. Bu İran özündə müharibəni aralaşdırır, uzaqlaşdırır deyə. Budur. Bu oyundur, bu siyasətdir. İran Fələstini qoyub güllü altında İsrailin güllü altında ki öz canını öz quş qurusun qutarsın, öz dərisini canın qutarsın. Başa düşürsünüzmü? İsrailə e, bunun üstünə Fələstin üstünə qaldıran İrandır. Sizin başınız çıxmır dünya siyasətindən. Heçomsə öz siyasi siyasətiniz, öz siyasi fikriniz olsun. Artıq dərəcədə xahiş edirəm. Bütün azərlilərdən, başqa millətlər özü özləri bilərlər kim haranı tutur, kim kimi tutur, kim kimi sevir özləri bilərlər. Mən öz azərim millətimdən danışıram. Həmişə öz öz azərim millətimə üzümü tutub deyirəm. Adınızı çaxlayın. Millətimizin, dövlətimizin dostu İsraildir. Fələstin mənim heç kimimdir. Heç Ərəb də mənim qardaşımdır. Başa düşürsünüzmü? Fars da mənim qardaşımdır. Mənim qardaşım mənə kömək edən millətdir. Mənim millətimi sevən millət aslı olmayaraq nə nə dinə mə, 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 mənsubdur. İstəyir Yaponiya, istəyir Krişna olsun, istəyir ateistlər olsun işləyir kim olulsun şamanlar olsun mənim qardaşım yeganə o millətdir ki mənim millətimi sevir vəs salam